Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Bizim bugünkü dərsimiz, artıq bir neçə dərsdə siz aktiv iştirak edirsiniz, getdikcə professionallaşa bilərsiniz. Görürsünüz, bugünkü işimiz çox-çox gözəl bir boyun bağı. Fikir verin, nə qədər gözəl zərif. Bu da bildiyiniz kimi tələbələrimizin əl işidir. Hər bir rəngdən müxtəlif rənglərdən istifadə edə bilərsiniz. Bax, bizim burada qırmızı bir varımız da var, ağda. Effektli də çox gözəl görüntüsü var. Biz bugün bu işimizlə başlayacaq. Gördüyünüz kimi, biraz çətindir, amma ümid varam ki, öhdəsindən gələcəksiniz. Gördüyünüz kimi, mən sapımıza bir dənə artıq qızıl mıncığı taxmışam. Burada bir dənə qızıl mıncığım var. Sapım uzun hazır və başlayıram prosesi. İki cür mıncıqdan istifadə olunur. Qızılı və mirvari. Bir qızılı taxdıq. Bir mirvari. Yenə. Bir qızılı. Bir mirvari. Uşaqlar, proses 3 dəfə təkrar olunur. Bu nə deməkdir? Deməli, 3 dənə qızılımız olacaq. 3 dənə mirvarimiz, əlbəttə ki, ardıcıllıqla. Baxın, sizə təkrar göstərirəm. Bir qızılı, bir mirvari, bir qızılı, bir mirvari, bir qızılı. Üç qızılı, üç mirvari. Bayaq, sizdə jüqutda necə başa saldım? Bu da jüqutun bir növüdür əslində. Birinci qızılıdan keçirik. Bax, gördüyümüz kimi keçdik. Nə əmələ gəldi? Bir dənə dairə. Baxın. Və bunu biz çox möhkəm əlimizdə saxlayırıq. Bunu boşalmağa qoymayaq. Əlimizdə çox möhkəm tutaq. Sapımızı da çəkək. İndi isə biz 7 ədəd qızılı mıncıq götürəcəyik. 1, 2, 3, 4, 5, 6, 7. 7 ədəd qızılını keçirdik. Sapımız yenə üzü yuxarı olmalıdır, bunu unutmayın. Fikir verirsiniz, mən buradakı 2 dənə qızılım, 2 dənə mirvarın arasındakı qızıldan çıxmışdım. Bu 7 dənə qızılı mıncığı götürürük biz. Bax, bu mirvaridən sonraki, baxın, mirvaridən sonraki qızılıdan keçirik. Gördünüz? Baxın, belə bir şey alındı. Yenə 7 dənə qızılını götürürük. 1, 2, 3, 4, 5, 6, 7. 7 ədəd qızılı gördüyünüz kimi. Biz bu iki mirvarın arasındakı qızıldan çıxmışdıq. Deməli, nə edirik? Bunu əlimizdə biraz fırladırıq. Növbəti mirvarilərin arasındakı qızıldan keçirik. Gördünüz, keçdik. Bu ikinci yeddimiz. Yenə 7 ədəd yığırıq. 1, 2, 3, 4, 5, 6, 7. 7 qızılı. Deməli, gəldik bu axırdakı, bax, görürsünüz, bu hissədəki qızılların üçünün içindən keçəcək. Üç yox, hətta dördünün. Bir, iki, mən iki keçirəm. İki, üç, dörd. Dörd dənə qızılın içindən keçdik. Bunu biraz çəkirik. Baxın, belə çəkdi, fikir verirsiniz, büzüldü. Bir dənə mirvarini götürürəm. Bax, bu aradakından, bax, bu aradakı birdən başlayırıq saymağa. 1, 2, 3, 4. Dördüncü qızılıdan keçirik. Keçdik. Əlimizlə bunu dartırıq. Uşaqlar, bizim saydığımız hissə aradı. Qoy sizə bir də başa salım. Bayaq bu
Mirvarilərin arasındakı bir dənə qızılı var idi. Biz həmişə buradan sayacaq. Bax, mən mirvarini götürürəm, sizə bir də başa salıram. Bax, bu iki dənə mirvarinin arasındakı bu qızılıdan sonra başlayırıq saymağa. 1, 2, 3, 4. Bax, dördüncüdən keçirik. Fikir verirsiniz, sapımız necə boşdur? Siz belə boş eləmin. Çox çəkin, dartın belə. Yenə bir dənə mirvarini götürdük. Bu, bayaqki iki mirvarın arasındakı qızıldan başlayıq saymağa. 1, 2, 3, 4. Gəlib çıxırıq. Bax, bura. Gördüyümüz kimi, bax, belə bir iş alındı. Fikir verin, mirvarın arasındakı qızıldan çıxdıq. Yenə bax, 7 dənə mirvarını götürürük. 2, 3, 4. 5, 6, 7. Uşaqlar, burada çox diqqətli olun. Bu iş çox asandır, amma sadəcə olaraq çox-çox diqqət tələb edir. Fikir verirsiniz, mən bu iki mirvarın arasındakı qızılıdan çıxmışam. Bak, gördünüz? İndi bu 7-ni növbəti 2 dənə mirvarın arasındakı bir ədəd qızılı muncuqdan keçəcəyik. Keçdik. Keçdik belə. Yenə 7 ədəd qızılı yığırıq. 1, 2, 3, 4, 5, 6, 7. 7 ədəd muncuğu keçirdik. Gördüyünüz kimi bu iki mirvarın arasındakı bir qızıldan keçmişiksə, deməli məntiqlə nə edirik? Növbəti İki mirvarın arasındakı, baxın, bu bir ədəd, sizə göstərirəm, bu bir ədəd qızıldan keçirik. Dartdıq sapımızı, yenə nə edirik? Çox möhkəm sıxmalıyıq, boşluq yaranmamalıdır. 1, 2, 3, 4, 5, 6, 7. 7. Gəldik sonuncu, baxın, bir dənə əvvəlcə qızıldan keçirik, keçdik. Uşaqlar, biz bu, bax bu üç dənə də, görürsünüz, üç dənə alındı. İndi biz, bax bu hündürdə mirvarini tikmək üçün nə edirik? Burada da bayaq göstərdiyim kimi, üç dənə qızılıdan keçirik. Yəni, bu nə deməkdir? Biz tam başa çatmalıyıq. Tam başa çatmalıyıq ki, mirvarimiz bura tam otursun. Mirvarini götürdük. Buradan başlayırıq. 1, 2, 3, 4. Dördüncüdən keçdik. Yenə mirvarini götürdük. 1, 2, 3, 4. Dördüncüdən keçdik. Uşaqlar, dördü haradan sayırıq? Bu iki mirvarin arasındakı bu qızılıdan. Həmişə biz oradan saymalıyıq. O detalı unutmayın. Unutmasanız çox yaxşı olacaq. Gəlirik, buradan baxın. 1, 2, 3, 4. Dördüncü, bax, bu bir ədəd qızılıdan keçirik. Keçdik. Artıq gördüyümüz kimi əl işimiz yavaş-yavaş hiss olunur. Baxın, elə bil bu hissədəyik. Uşaqlar, bayaq dediyim kimi bizim iş prosesi ancaq bu iki dənə mirvarin arasındakı bu bir dənə qızılı muncuqlandır. Əsas işimiz buradadır. Yəni, bax, 7 muncuğu da gəlirik, bura taxırıq. 1, 2, 3, 4, 5, 6, 7. Bak, görürsünüz, mən çıxmışam bu iki dənə mirvarinin arasındakı bir qızılıdan. Bu 7-ni götürürük, növbəti iki mirvarinin arasındakı qızılı muncuğa taxırıq. Taxdıq. Bayaq göstərdiyim kimi, bu biraz çətindir uşaqlar, ona görə yavaş-yavaş baxın.
Bu iki mirvarın arasından çıxdın, yeddisini yığdın. Növbəti iki dənə mirvarın arasındakı baxan ən hündürdəki bir dənə qızılıya taxırıq uşaqlar. Tələsməyin, diqqətli olsanız öyrənəcəksiniz. Bir, iki, üç, dörd, beş, altı, yeddi. Gəlirik növbəti kim mirvarın arasındakı qızılı muncuğa. Uşaqlar, siz pilləkanı çıxanda necə hündürüyə ayağınızı atırsınızsa, bax görürsünüz bizim elə bil əlişimizin birinci mərtəbəsi hazır oldu. İkinci mərtəbəyə çıxmaq üçün, hündürüyə çıxmaq üçün biz bax bu bir mirvardan sonra, üç mirvar, bir qızıldan sonra, üç qızıldan da keçməliyik ki, muncuğun ən hündür hissəsinə gələk çataq. Baxın, gəldik ən hündür hissəsinə. Burada isə biz ancaq necə birinci cərgədə bir cərgə qızılı, bir cərgə mirvaridir. İndi qızılı olan cərgəni qurtardıq. Keçirik qızılı ilə işləməyə. Baxın, bu aradakı bir qızıldan sonra sayırıq. 1, 2, 3, 4-cüdən keçdik. Baxın, ən təpədəkindən keçdik. Fırladırıq əlimizdə. Yenə bir mirvari götürürük. Bu aradakini başlayırıq. 1, 2, 3, 4. 4-cüdən keçdik. Yenə götürürük. 1, 2, bax, 1, 2, 3, 4. 4-cüdən keçdik uşaqlar. Baxın uşaqlar. Artıq yenə bunu sizə göstərirəm. Baxın artıq əlişi hiss olunur ki, davam edir, alınır nəsə. Burada nə edirdik? İki mirvarın arasındakı qızıldan çıxdıqdan sonra 7 ədəd qızılı götürürük. 3, 4, 5, 6, 7. Artıq bu neçənci dərsdir? Sizi biraz professional sayıb, ona görə belə bir çətin iş sizə tapşırıram. 7, bax, neynirik? Növbəti 2 dənə mirvarın arasındakı qızıldan keçirik. Keçdik və çox möhkəm sapımızı çəkirik. Əlimizdə bunu fırladırıq. Növbəti 7-ni götürürük. 3, 4, 5, 6, 7. Fırlatdıq və növbəti 2 mirvarın arasındakı bir ədəd qızılıdan keçirik. Keçdik. Sapımızı dartırıq. Əlimizdə fırladırıq. Növbəti 7-mizi götürürük. 3 dəfə 7, 7 götürürük. Prosesimiz 3 saydan ibarətdir. 3 mirvari 3 dəfə 7. Yəni çaşmayın, diqqətli olun. 7. Növbəti 2 mirvarın arasındakı əvvəlcə bir ədəd qızıldan keçirik. Sonra hündürə keçmək üçün. Baxın, bundan sonra da 3 muncuqdan keçirik yuxarı. Bunu ancaq bir dəfə eləyirik. Sonda. Üçüncü qızılda. Bax, belə eləyirik. Növbəti mirvarimizi götürürük. Götürdük. İki mirvarın arasındakı qızıldan sonra sayırıq. 1, 2, 3, 4. Dördüncüdən keçdik. Sapımızı çəkdik. Sonra növbəti dəfə mirvari 1, 2, 3, 4-cü. Sonra mirvari yenə 1, 2, 3, sonuncu 4-cüdən keçirik uşaqlar. Gördüyümüz kimi artıq əl işimiz yavaş-yavaş hazır olur. Uşaqlar, deməli beləliklə proses davam edir.
Bir cərgədə 3 mil var, bir cərgədə 7 dənə qızılı. Hamı uğurlar. Tezliklə sizin videonuzu və yaxud da əlişinizin şəklini gözləyirik. Uğurlar.